Rusiyanın mobil operator şirkəti olan Megafon öz saytında Dağlıq Qarabağı müstəqil respublika kimi göstərib. Bundan iddətlənən Rusiyada yaşayan azərbaycanlılar şirkətin binasına gəliblər. Onlar saytdan bu yanlışlığı aradan qaldırmağı tələb ediblər. Şikayətçiləri dinləyən şirkətin nümayəndəsi bildirib ki, texniki problemlərə görə saytlarında bu hal yaşanıb. O, azərbaycanlılardan üzr istəyərək bildirib ki, artıq Dağlıq Qarabağ Azərbaycan Respublikasının ərazisi kimi göstərilib. Hörmətli xalqım, bugünkü gün bu Megafonun törətdiyi oyunlara görə biz Megafonla Moskvada yığılışmışıq və bizim kimi bir neçə gənclər Megafonda mərkəzdə, ofisdə yığılışmışıq. Bu öz başına Nagorno Qarabağ bunlar özəlləşdirdiyinə görə, şəxsi şey elədiyinə görə bu mənim qardaşım, müsəlman qardaşım düz ofisin qabağında elə bir boykot elan ediblər, içi mən qarışıq. Bu azərbaycanlar qardaşlarım da hamısı. Bəli, mən bütün Moskvada yaşayanlar, bütün Moskvada olan qardaşlarıma xahiş eləyirəm. Kim görəcəksə bu videonu xahiş eləyirəm, Moskvada Megafonun mərkəzinə yaxınlaşsınlar. 10-15-20 nəfərdən ibarət olan qrupumuz bugünkü gün burada boykot elan eləmişik. Bütün Megafonun iş sisteminin, iş strukturunu dayandırmışıq. Xahiş eləyirəm, bütün xalqım görsün bunu. Bugünkü günü, yəni bizim üçün fərqi yoxdur, kim gəlir gəlsin, yəni polis, molis bizim üçün fərqi yoxdur, biz öz sözümüz deyəcəyik, öz haqlarımızı tələb edirik. Мы поняли. Дождь, я была Не трогай, пусть сами убирают. Мы здесь говорим 40 минут, не 8, никто не мог прийти. Здание, шали, ель, баланс. Bəli qardaşlar, baxın, hamınız baxın. Yəni 10-15 nəfərdən ibarət bu boyda şirkətin bütün iş sistemini dayandırmışıq və rəhbərliyi gözləyirik ki, bugünkü gün kimsə düşsün, bu suallarımıza cavab versin bizim. İndi gözləyirik. Всё готово. Да. Дорогие друзья, дорогие друзья, компания Мегафон хочет принести самые искренние извинения. Нами была допущена ошибка, мы действительно при изменении сайта немного ошиблись, мы уже исправили свою ошибку, сейчас остался только компания, на сайте компании осталось две страны, одна страна Азербайджан, другая страна Армения. Пожалуйста, мы еще раз искренне... Бежик вас покажет, что вы представитель? Бежик не могу показывать, давайте я представлюсь лично. Да, меня зовут Юрий Михайчук, я руководитель пресс-службы компании Мегафон. Еще раз, дорогие друзья, приносим свои самые искренние извинения. Зал покажу. Нагорный Карабах – это часть Азербайджанской республики. Нагорный Карабах – это часть Азербайджанской республики. Часть Азербайджана. Мы рады, что вы так бурно отреагировали. Еще раз прошу прощения. Самые искренние извинения. Все, спасибо.